Az öncə də qeyd etdiyimiz kimi Azərbaycan Prezidenti İlham Əliyev Moskvada işgüzar səfərdədir. Səfər çərçivəsində Azərbaycanın dövlət başçısı Rusiyalı həmkarı Vladimir Putinlə görüşəcəyi gözlənilir. Görüş çərçivəsində Rusiya-Azərbaycan strateji tərəfdaşlıq və müttəfiqli münasibətlərinin inkişafı, habelə regionla bağlı əsas siyasi məsələlərin müzakirə ediləcəyi nəzərdə tutulur. Eyni zamanda istisna etmək olmaz ki, bu görüş əsnasında siyasi məsələlərlə yanaşı iqtisadi münasibətlər və ticarət məsələləri müzakirə olunacaq. Çünki Rusiya Azərbaycanın əsas ticarət tərəfdaşlarından biri də elə rəqəmlərə nəzər salsaq, biz bunu əyani şəkildə görə bilərik. Belə ki, 2022-ci ilin müvafiq dövrü ilə müqayisədə 2023-cü ilin yanvar-avqust ayları ərzində Rusiya ilə Azərbaycanın ticarət dövriyyəsi 27%, o cümlədən idxal 20%, ixrac isə 46% artıb. İndiyə qədər Rusiyanın Azərbaycana bütün sahələrdə sərmayələrinin həcmi 8,5 milyard dollar təşkil edib. Azərbaycan isə Rusiyaya təqribən 6,4 milyard Amerika Birləşmiş Ştatları dolları miqdarında sərmayə yatırıb. Hazırda Azərbaycan ərazisində 1650-dən çox Rusiya kapitallı şirkət fəaliyyət göstərir. Habelə işğaldan azad olunmuş ərazilərdə 22 Rusiya şirkəti bu ərazidə yenidən qurma işlərinə cəlb olunmaq üçün Azərbaycan hökumətinə müraciət edib. Biz isə Azərbaycan prezidentinin səfərini izləməyə davam edirik və görüşdən olan ən son məlumatları diqqətinizə çatdıracağıq.